Moskvada 29-cu Beynəlxalq Turizm və Qonaqpərvərlik İndustriyası sərgisi açıldı. Rusiyanın regionları ilə yanaşı 24 xarici ölkənin qatıldığı sərgidə Azərbaycan da iştirak edir. Müstəqil Dövlətlər Birliyi ərazisində turizm sahəsində önəmli tədbirlərdən olan bu sərgidə Azərbaycan Turizm Bürosu və Azərbaycan Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə ölkəmizin 10-dan çox şirkəti təmsil olunur. Bizim dağ xizək kurortlarımız, mərkəzlərimiz məhz ən çox Rusiyadan turistləri cəlb etmişlər. Yəni Şahdağ, Tufandağ və s. ki, Rusiyalılar maraqlanırdılar. İndi Novruz bayramı gəlir, May bayramları gəlir qarşımızdan. Biz daha çox Rusiyalını gözləyirik. Formula 1 yarışlarına Rusiyadan daha çox insan gəlməyini gözlənilir. Yəni ki, ənənəvi olaraq daha çox biletləri məhz Rusiyalılar alırlar xaricilərin içindən götürəndə. Və əlbəttə ki, yayda biz gözləyirik ki, biz artıq yayın mövsümünün təbliğatına başlamışıq. Sərgidə səyahətçilər üçün müxtəlif ustad dərsləri, blogerlərlə görüşlər, prezentasiyalar təşkil olunur. Həmçinin ziyarətçilərə Azərbaycanın tarixi, mədəni irsi, milli mətbəx nümunələri, dağ xizək mərkəzləri, şərabçılıq, sağlamlıq, dağ və qış turizm imkanları, eləcə də ölkəmizdəki qədim yəhudi irsi haqqında ətraflı məlumat verilir. Bizim əsas məqsədimiz ölkəmizə, Azərbaycanımıza turistlərin cəlb olması və turistlərə multikultural, çoxmillətli və tolerant ölkə olduğunu göstərməkdir. Yahudilərin İsrail yurdlarından kənarda yerləşdiyi məkanı görmək hesab edilən ki, maraqla başlayır. Bunu dünyada başqa heç bir yerdə görə bilməz. Bu səbəbdən turistlərə dağ yahudiləri muzeyi haqqında danışmaq və göstərmək çox əhəmiyyətlidir. Hal-hazırda biz Azərbaycanın böyük imkanlarını təqdim edirik, bildirir ki, yəni bizdə həm qastro turlar var, həm müalicəvi turlar var, həm xizək turları var, yəni mövsümdə asılı olaraq onlara təqdim edirik. Əlbəttə ki, onların seçəcəyi fəsildən də asılıdır və may bayramları üçün, məsəl üçün onlar sadəcə gəlib bizim gözəl təbiətimizlə tanış olmaq istəyirlər, Bakı şəhərlə tanış olmaq istəyirlər və biz bunları inşallah onlara təqdim edəcək və bəyənəcəklər mütləq. Qeyd edək ki, 2023-cü ilin yanvar-fevral aylarında Azərbaycana səfər edən Rusiya vətəndaşlarının sayı 75.256 nəfər təşkil edir. Bu da ötən ilin eyni dövrü ilə müqayisədə 51% artım deməkdir. İqbal İlqaroğlu, Real Televiziyasının Rusiya Bürosu, Moskva.